Salam, xoş gördük sizin hər birinizi. Növbəti Azərbaycan dili dərsində əşyanın əlamətləri mövzusu ilə sizi mən salamlayıram. Gəlin dərsimizə vaxt itirmədən keçək və dərsi diqqətlə dinləyək. Tapşırığımızda 4 şəkil var. Verilmiş izahları oxuyun. Hansı heyvana aid olduğunu müəyyən edin, bu heyvanlar haqqında oxuduğunuz mətnləri xatırlayın, deyir. Uşaqlar, birinci cümlədə buynuzu və saqqalı olan ev heyvanı deyir. Yəni, biz burada elə bir heyvan tapmalıyıq ki, onun əlaməti, yəni xüsusiyyəti bir saqqallı olsun, iki buynuzu olsun, üç ev heyvanı olsun. Görək, hansında var bunlar? Bəli, bu şəkillərdən keçi bu keyfiyyətlərə uyğundur. Yəni, bu əlamətlər keçiyə məxsusdur. Həm buynuzu var, həm saqqalı var, həm də ev heyvanıdır. İkinci cümlədə deyir, sinəsi ağ, haça quyruq, köçəri quş. Bunlardan hansıdır? Sinəsi ağdır, quyruqları haçadır, özü də köçəri quşdur. Düz uşaqlar ilk baxanda, yəni bunların içində yalnız bir quş şəkli var, amma digər əlamətlərinə də baxaq ki, başqa bir yerdə rastımıza çıxanda bilək. Bu qaranquşdur. Qaranquşa ən çox xas olan xüsusiyyət, yəni ona aid olan əlamət məhz quyruğunun haça olması, sanki quyruğu, baxın, bu formadadır. İki yerə bölünmüş kimi, haçalanmış kimidir və onun sinəsi ağ rəngdə olur. Hər yeri qara olsa da sinəsi ağ olur. Eyni zamanda qaranquş köçəri quşdur. Yəni, havalar soyuduğunda qaranquş uçub isti ölkələrə gedir. Üçüncü cümləmizdə deyir ki, meşənin kralıdır. Meşə kralı adlandırılan yırtıcı heyvan hansıdır? Bunlardan hansı meşənin kralıdır? Bəli, aslan, şir meşənin kralıdır. Suda qurda yaşayan sürünən yırtıcı heyvan. Deməli, həm sürünməlidir, həm suda və quruda yaşaya bilməlidir. Eyni zamanda da yırtıcı olmalıdır. Bu üç keyfiyyəti, bu üç əlaməti özündə birləşdirən canlı timsahdır. Deməli, biz dörd canlımıza aid olan əlamətləri sadaladıq. Bir neçə sayda olan əşyanı, insanı, heyvanı bir-birindən ayıra bilək deyə. Hər kəsin, hər heyvanın, hər əşyanın, hər meyvənin özünün əlamətləri var. B tapşırığında aşağıda verilmiş heyvan adlarını qruplaşdırıb yazın deyir. Pələng, tülkü, inək, at, canavar, keçi, ceyran, maral, şir və zürafə kimi heyvanlar verilib. Və cədvəlimiz 3 yerə bölünüb. Birinci yerdə ev heyvanları olmalıdır, ikinci yerdə yırtıcı heyvanlar olmalıdır, üçüncü yerdə isə ot yiyən, amma çöl heyvanları olmalıdır. Niyə uşaqlar? Çünki ev heyvanları da bilirik ki, ot yiyən olurlar. Amma heç də bütün ot yiyən heyvanların hamısı ev heyvanı deyil. Onu biz indi burada müzakirə edəcəyik. Pələng. Pələng bunlardan hansıdır? Bəli, pələng yırtıcıdır, həm də ət yiyəndir. Tülkü. Doğrudur uşaqlar, tülkü də ət yiyəndir və yırtıcı heyvandır. İnək. Afərin sizə, inək ot yiyən heyvandır, amma ev heyvandır. Ona görə də onu birinci hissəyə yazacaq. At. Bəli. At da ev heyvanıdır, həmçinin ot yiyən heyvandır. Canavar. Doğru dediniz. Canavar vəhşidir, yırtıcıdır və ət yiyən heyvandır. Keçi. Bəli uşaqlar, keçi də ev heyvanıdır, evdə saxlanan heyvanlardandır, həmçinin keçi də ot yiyir.
Ceyran. Uşaqlar, ceyran ət yiyən heyvan deyil, o ot yiyir. Amma heç rayona gedəndə, kəndə gedəndə ceyranı həyətdə saxlayan birləri görmüsünüzmü? Xeyr, ceyran çöl heyvanıdır. Ot yeməyinə baxmayaraq o çöldə yaşayır. Maral. Maral da ceyran kimi ot yiyən heyvandır, amma çöl heyvandır, çöldə yaşayır. Növbəti sözümüz şir. Doğru təxmin etdiniz. Şir yırtıcıdır, eyni zamanda ətlə qidalanır. Zürafə. Bəli uşaqlar, zürafə ən hündür boylu, ən uzun boylu çöl heyvanıdır. Otla qidalanır. Biz heyvanların ot yiyən, ət yiyən, yırtıcı, ev, çöl, meşə heyvanları olmaqla yeni bir əlamətlərindən danışdıq. Növbəti səhifədə uşaqlar bizə tapşırıq verməyib. Bizim üçün faydalı məlumat qeyd edib. Faydalı məlumat ondan ibarətdir ki, varlığın adını izah edərkən, onun elə əlamətlərini sadalamaq lazımdır ki, onu başqa varlıqlardan biz fərqləndirə bilək. Məsələn, şəkillərdə it, pələng, zebr və ayını görürük. Baxın uşaqlar, yəni bunların hər birinə aid bir əlamət yazıb. Məsələn, heyvandır. Əlbəttə ki, zebr, pələng, ayı, it. Hər biri heyvandır əlamətinə uyğun gəlir. Ona görə də dördünün də adı orada qeyd olunub. Keçək ikinci əlamətə. Çöl heyvanıdır. Dördünün də adını qeyd ediblər. Amma itin üstünə xət çəkiblər. Bu deməkdir ki, biz axı öyrənmişik it ev heyvanıdır. Özdə ən vəfalı, ən sadiq ev heyvanı. Deməli, çöl heyvanları zebr, pələng və ayıdır. Digər əlamətə baxaq, zolaqlar var. Dörd heyvanın adı qeyd olunsa da, ayı və itin üstünə xət çəkilib. Çünki biz bilirik, ayının və itin zolaqları olmaz. Zebr və pələng zolaqlıdır əlamətinə uyğun gəlirlər. Və sonuncu əlamət ot yiyəndir. Bütün 3 heyvanın üstünə xət çəkilib, çünki pələng, ayı, it ət yiyən heyvanlardır. Zebr isə ot yiyən heyvandır. Deməli, bu əlamətlərin hamısına uyğun gələn heyvan zebr oldu. Digərləri üçün müəyyən əlamətlər uyğun gəlmədi. Biz buradan bu nəticəyə gəlirik ki, zebr zolaqlı, ot yeyən çöl heyvanıdır, yəni bütün əlamətlər zebra uyğundur. İt üçün biz onu deyə bilərik ki, bu əlamətlərə əsasən it ev heyvanıdır. Başqa bu əlamətlərin heç biri ona uyğun gəlmir. Pələng üçün deyə bilərik ki, pələng zolaqları olan çöl heyvanıdır. Yalnız bir uyğun gəlməyəcək, ot yeyən olması. Ayı üçün deyə bilərik ki, ayı çöl heyvanıdır. Baxın uşaqlar, ayıya nə zolaq uyğun gəlir, nə də ot yeməyə uyğun gəlir. İndi isə bayaq gördüyümüz faydalı məlumatlardan istifadə edərək özümüz heyvanlara aid əlamətləri qeyd edəcəyik. Daha doğrusu, əlamətlərə uyğun heyvan adlarını özümüz seçəcəyik. Ot yeyən heyvanlar adları qeyd olunub. Dəvə, at, qoyun, ceyran 4 heyvan verilib. İndi baxaq digər əlamətə, ev heyvandır. Uşaqlar görək, bunlardan hansı ev heyvanı ola bilər? Bizə bunu yazmaq üçün cəmi 3 yer verilib. Deməli, bu 4 heyvanla yalnız 3-ü ev heyvanıdır. Dəvə, at, qoyun. Uşaqlar, ceyran bayaq danışdığımız kimi çöl heyvanıdır. Növbəti əlamət mini vasitəsi kimi istifadə olunur. Yəni, daha əvvəllər maşınların olmadığı dövrdə, elə indiki zamanda da maşınlar olmasından baxmayaraq, rayonlarda, kəndlərdə mini vasitəsi kimi istifadə olunan
Heyvanlar bunlardan hansılardır? Bəli, dəvə və at. Və uşaqlar, sonuncu əlamətimizə baxaq. Hürgücü var. Dəvə və at qalıb. Bunlardan hansının hürgücü var? Əlbəttə ki, dəvənin hürgücü var. İndi qeyd etdiyimiz məlumatlara əsasən dəvənin əlamətlərini sadalayaq. Dəvə, hürgücü olan, mini vasitəsi kimi istifadə edilə bilən ev heyvanıdır. Deməli, bütün bu xüsusiyyətlərin hamısı dəviyə aid oldu. Baxaq ikinci cədvəlimizə həşəratlar verib. Arı, hörümçək, ağcaqanad və kəpənək. Onlara aid keyfiyyətləri qeyd edib. Qanadları var. Bunlardan hansıların qanadları var? Arının, ağcaqanadın və kəpənəyin, hörümçəyin qanadları olmur. İynəsi var. Uşaqlar, bunlardan yalnız arı və ağcaqanadın iynəsi olur. Bəs arı və ağcaqanadın içində hansı daha faydalıdır? Əlbəttə ki, arı. Cədvəlimiz yekunlaşdığına görə sona qalan həşəratımız arı oldu. Arı haqqında cümləmizi tamamlayaq. Arı, iynəsi və qanadları olan faydalı həşəratdır. Digər ikisini, yəni su heyvanları və quşlara aid olan cədvəli yazmağı, düşünməyi, tamamlamağı, sonunda isə yeganə qalan canlıya aid cümlə qurmağı mən sizə tapşırıram. Və bu tapşırığımızla da bugünlük sizinlə sağollaşıram. Salam əziz ikincilər, xoş gördük sizi. Bizim bugünkü dərsimiz təkrar çıxma olacaq. Dərsliyinizi açın və gəlin birlikdə tapşırıqları həll edək. Lalə bağdan 8 armud dərdi. O, bu armudları 2-2 ayırıb qablara qoymaq istədi. Laləyə neçə qab lazımdır? Bunu necə tapmaq olar? Uşaqlar, cəmi neçə armud var? Cəmi 8 armud var. Şəkildə də biz bunu görə bilərik. Baxın uşaqlar, 1, 2, 3, 4, 5, 6, 7, 8. Cəmi 8 armud var və Lalə bu armudları 2-2 boş qablara bölmək istədi. Uşaqlar, biz bunu bu cür təsvir etsək, 8 kvadrat şəkildə təsvir etsək, 2-2 bunları qablara gəlin yığaq. Deməli, 8-i əvvəlcə ikisini çıxsaq olacaq. 6, sonra daha ikisini götürüb boş qaba yerləşdirsək, eləyəcək 4, sonra daha ikisini götürsək, 2 edər. Beləliklə, 8 armudu 2-2, 4 boş qaba yerləşdirmək olar. Baxın uşaqlar, biz 2-2 geri saymadan istifadə etməklə də bunu tapa bilərik. Yəni, 8-i 2 vahid azaltdıqda 6, 2 vahid azaltdıqda 4, daha 2 vahid azaltdıqda 2 edər. Deməli, 8 armud üçün 4 boş qab lazımdır ki, hər boş qaba 2-2 armud qoyulsun. 8-i 2-2 bölsək, biz dedik neçə boş qab lazım olar, qrupların sayı neçə olar? Qrupların sayı 4 olar, doğrudur. Hər qrupda 2 əşya, ümumi əşyaların sayı isə 8-dir. Gəlin yadımıza salaq, bölünən, bölən, qismət. Uşaqlar, gəlin lövhəyə diqqətlə baxaq. Əşyaları hər birində verilən sayda olmaqla neçə qrupa ayırmaq olar? Tutaq ki, Samir hər gün 2 alma yeyir və o 6 almanı neçə günə yeyər? Bunu necə tapmaq olar? Bunu biz geri ritmik saymadan və təkrar çıxmadan istifadə etməklə tapa bilərik. Geri ritmik sayma nədir uşaqlar? Deməli, cəmi 6 alma var.
Baxın, ədəd oxu üzərində biz onu göstərə bilərik. Cəmi 6 alma var, 6-dır və hər gün 2 alma yiyər. Neçə günə 6 almanı yiyər. Baxın, uşaqlar, 2 çıxanda 4, deməli, bir gündən sonra 4, ikinci gün geri saymayla baxsaq, 4-dən 2 çıxdıqda 2, 2-dən də 2 çıxdıqda 0 edər. Görürsünüz, uşaqlar, 4, 2 və 0. 6-dan 2-2 geri saymaqla biz onu tapdıq. Baxın, uşaqlar, dediyimiz kimi təkrar çıxmadır. Əvvəlcə 6-dan 2-ni çıxdıq 4, sonra 4-dən 2-ni çıxdıq 2, sonra isə 2-dən 2-ni çıxdıq 0 etdi. Deməli, 6 ədədindən 2 ədədini fərqi 0 olana qədər çıxırıq. Almaların ümumi sayı 6, hər gün yeyilən almaların sayı isə 2-dir. Biz tapdıq ki, neçə günə yeyilər? 3 günə yeyilər. Bunu necə tapdıq uşaqlar? 6-dan əvvəlcə 2, sonra 2, sonra 2-ni çıxmaqla. Təkrar çıxma ilə. Baxın, neçə dəfə təkrar çıxdıq? 3 dəfə 1, 2, 3. 6-dan 3 dənə 2 çıxdıq, 0-a bərabər oldu. Deməli, 6-nı 2-yə böləndə 3 edər. 6 böl 2, 3. 6 bölünən, 2 bölən, 3 isə qismətdir. Deməli, Samir hər gün 2 alma yiyərsə, 6 almanı 3 günə yiyər. Biz demişik ki, burada 6 nədir? Əşyaların ümumi sayını göstərir. 2 hər qrupdakı əşyaların sayını göstərir. 3 isə uşaqlar qrupların sayını göstərir. Gəlin növbəti məsələni özümüz həll edək. Anar dostlarına 15 stiker payladı. O, hər dostuna 5 stiker bağışladı. Anar neçə dostuna stiker payladı? İndi gəlin baxaq uşaqlar, 15 stikerdir. 15 stikeri 5 dostu arasında payladı. Uşaqlar, biz burada təkrar çıxmadan istifadə edəcəyik. Necə edəcəyik? 15-dən əvvəlcə bir dostuna verəcəyi stikerlərin sayını çıxacaq. Yəni, 15-dən əvvəlcə 5-i çıxacaq, eləyəcək 10. Sonra 10-dan digər dostuna verəcəyi stikerlərin sayını çıxacaq, eləyəcək 5. Yəni, 10-dan çıxacaq, 5 eləyəcək 5. Sonra isə qalan stikerləri də digər dostuna verəcəksə 5 çıx 5 edər 0. Biz demişik ki, təkrar çıxmada fərqdə 0 alınana qədər çıxmaq lazımdır. Neçə dostu arasında payladı? 3 dostu arasında payladı. Bunu necə tapdıq? 15-dən əvvəlcə 5, sonra 5, sonra 5-i çıxarsaq fərq 0-a bərabər olar. Deməli, 15-dən 3 dənə 5 çıxdıq. 15-i 5-ə böləndə neçə edər uşaqlar? 3 edər. Burada 15 qrupların ümumi sayını, 5 hər qrupda olan əşyaların sayını, 3 isə qrupların sayını göstərir. Burada 15 bölünən, 5 bölən, 3 isə qismətdir. Beləliklə, Anar 3 dostuna stiker payladı. Təkrar çıxmaqla cavabı tapın. Bölmə əməlinə aid misal yazın. Uşaqlar, gəlin baxaq. Lalənin dovşanı hər gün 4 kök yiyir. Dovşan 8 kökü neçə günə yiyər? Baxın, uşaqlar, 8 kökü neçə günə yiyər dovşan? Əgər bir günə 4 kök yiyirsə, biz burada təkrar çıxmadan istifadə edəcəyik. 8 kök var. Bir gün onun 4-ünü yiyirsə nə edirik? 8-dən 4-ü çıxırıq, qalar 4. Sonrakı gün isə daha 4-ünü yiyərsə, 0 edər. Deməli, biz 8-dən 4-ü, sonra isə digər 4-ü çıxaraq fərqdə 0 aldıq. Neçə dənə 4-dən istifadə etdik uşaqlar? 2. Deməli, 8-dən 2 4-ü çıxdıq, fərqdə 0 alındı. Beləliklə, 8-i 4-ə böldükdə 2 edər. Baxın uşaqlar, 2 dənə 4 çıxıldı. Cavab nədir uşaqlar? Dovşan 8 kökü hər gün 4 kök yeməklə 2 günə yiyər. Samirin böyük qardaşı hər gün 2 manat xərcləyir. O, 10 manat pulu neçə günə xərcləyər? Biz bunu təkrar çıxmadan istifadə etməklə tapacaq. Deməli, ondan əvvəlcə 2 manat çıxırıq, sonra alınan fərqdən yenə 2 manat çıxırıq, fərqdə 0 alınana qədər 2 manat, 2 manat çıxacaq. Baxın uşaqlar, ondan 2 manat çıxarıq 8, 8-dən 2 çıxarıq 6, 6-dan 2 çıxanda 4, 4-dən 2 çıxanda
2. 2-dən də 2 çıxanda 0 eləyər. Uşaqlar, neçə dəfə biz çıxma əməlini etdik? 5 dəfə. Deməli, biz ondan 5 dənə 2 çıxdıq. Yəni, onu 2-yə böləndə 5 edər. Düzdür uşaqlar, baxın, ondan 5 dənə 2-ni çıxdıq. Burada 10 əşyaların ümumi sayını göstərir. 2 nəyi göstərir uşaqlar? 2 hər qrupda olan əşyaların sayını göstərir. 5 isə qrupların sayını göstərir. Beləliklə, 10 bölü 2-də 10 bölünən, 2 bölən, 5 isə qismətdir. Biz qisməti təkrar çıxmadan istifadə etməklə tapdıq. Deməli, o 5 günə hər gün 2 manat xərcləməklə 10 manat pulu xərcləyər. 9 heyvanı hər birində 3 ədəd olmaqla neçə qrupa bölmək olar? Uşaqlar 9 heyvadır. Hər birində 3 ədəd olmaqla neçə qrupa bölərik? Deməli, biz bunu geri saymaqla, eləcə də təkrar çıxmaqla həll edə bilərik. Necə edərik? 9-dan təkrar çıxmayla həll etsək, əvvəlcə 3-ü çıxarıq 6, sonra yenə 3-ü çıxarıq 3, 3-dən də 3-ü çıxarıq 0 edər. Beləliklə, 9-dan 3 dənə 3 çıxdıq. Yəni, 9 bölü 3 neçə edər? 3 edər. 9 bölünən, 3 bölən, 3 isə qismətdir. Təkrar çıxma ilə bölmə əməlini yerinə yetirin. Boş xanalara uyğun ədədləri yazın. Uşaqlar, gəlin baxaq ümumi kubların sayına. Ümumi kubların sayı 15-dir. 15 kub neçə hissəyə ayrıldı? 1, 2, 3, 4, 5. 5 qrupa ayrıldı. Görürsünüz uşaqlar, 15 kubu 5 qrupa böldük. İndi qisməti tapacaq. Qismət hər qrupda olan əşyaların sayıdır. Hər qrupda neçə əşya var? 1, 2, 3. Deməli, 15-i 5 qrupa böldükdə 3 edər. Gəlin, təkrar çıxmadan istifadə etməklə də bunu tapaq. Deməli, 15 kubdur, yəni 15 əşyaların ümumi sayıdır və neçə hissəyə bölündü? 5 hissəyə bölündü. Baxın, 1, 2, 3, 4, 5. Hər hissədə neçə kub oldu? Hər hissədə 3 kub vardır. Deməli, 15 çıx 3, 12, 12 çıx 3, 9, 9 çıx 3, 6, 6 çıx 3, 3, 3 çıx 3, 0 edər. Geri saymadan istifadə etməklə fərqin doğruluğunu yoxladıq. İndi isə gəlin B variantına baxaq. Cəmi neçə kub var? Cəmi 12 kub var. Uşaqlar, 12 kub neçə qrupa ayrıldı? 2 qrupa ayrıldı. Deməli, 12-ni 2 qrupa ayırsaq, 2 hissəyə bölsək, hər hissədə neçə kub olar? 1, 2, 3, 4, 5, 6. Hər hissədə 6 kub olar. Gəlin, bunu təkrar çıxmayla yoxlayaq. 12-dən neçə çıxırıq? 2 dənə 6 çıxırıq. 12 çıx 6, 6. 6 çıx 6, 0. Biz demişik ki, fərq 0-a bərabər olana qədər təkrar çıxmanı aparırıq. Gəlin, növbətiyə baxaq. Burada 14 kub vardır. 14 kub neçə hissəyə ayrıldı uşaqlar? 2 hissəyə ayrıldı. Hər hissədə neçə kub oldu? Hər hissədə 1, 2, 3, 4, 5, 6, 7. Hər hissədə 7 kub oldu. Deməli, 14 kub vardır. Əşyaların ümumi sayı 14-dür. Bunlar 2 hissəyə ayrıldı və hər hissədə 7 kub oldu. Beləliklə, 14 çıx 7, 7, 7 çıx 7, 0 edər. Təkrar çıxmadan istifadə etməklə bunu tapdıq. Gəlin, lövhəyə baxaq. Ədəd oxu təsvir olunub, təsvirlərə uyğun bölmə əməlinə dair misal yazın. Gəlin, baxaq uşaqlar. Deməli, hansı ədəd işarə olunub? 24 işarə olunub. Uşaqlar, 24 neçə hissəyə bölünüb? 1, 2, 3, 24, 3 hissəyə bölünüb. Hər hissədə neçə çıxılıb? Hər hissədə 8 çıxılıb. Baxın uşaqlar, 24 çıx 8, 16, 16 çıx 8, 8, 8 çıx 8, 0 edər. Deməli, 24-ü 3 bərabər hissəyə bölsək, 8 edər. İndi gəlin, təkrar çıxma ilə yoxlayaq. Uşaqlar, necə yoxlayarıq? Əvvəlcə 24-dən 8-i çıxırıq, 16, 16-dan 8-i çıxırıq, 8, 8-dən də 8-i çıxırıq, 0 edər. İndi isə gəlin, D
Digərə də doxuna baxaq. 24. 24 neçə bərabər hissəyə bölünüb? Gəlin baxaq. 1, 2, 3, 4, 5, 6, 7 və 8. 24-ü 8 bərabər hissəyə böldük. 3 etdi. Görürsünüz, 3-ü çıxılıb. İndi gəlin biz təkrar çıxma ilə bunu yoxlayaq. 24-dən 3 çıxanda 21, 21-dən 3 çıxanda 18, 18-dən 3 çıxanda 15, 15-dən 3 çıxanda 12, 12-dən 3 çıxanda 9, 9-dan 3 çıxanda 6, 6-dan 3 çıxanda 3, 3-dən 3 çıxanda 0 edər. Beləliklə, 1, 2, 3, 4, 5, 6, 7, 8 ədəd oxundakı kimi 24-dən 8 dənə 3-ü çıxdı, fərq 0-a bərabər oldu. Deməli, 24 böl 8, 3 edər. Gəlin növbəti ədəd oxuna baxaq. Burada da 24 bölünüb, amma görə 24 neçə bərabər hissəyə bölünüb? 1, 2, 3, 4, 24, 4 bərabər hissəyə bölünüb. Hər hissədən neçə çıxılıb? 6 çıxılıb. Deməli, 24-ü 4-ə böləndə 6 edər. Gəlin təkrar çıxmadan istifadə etməklə bunu yoxlayaq. Necə yoxlayarıq? 24-dən 6 çıxırıq 18, yenə 6 çıxırıq 12, 12-dən 6 çıxırıq 6, 6-dan 6 çıxanda 0 edər. Tapşırıq olaraq dərslik səhifə 52-də bir nömrəli tapşırığı həll edərsiniz. Sağ olun uşaqlar. Salam uşaqlar, bugünlər biz sizlə bir kəpənək düzəldəcəyik. Kəpənək üçün bizə kağız və yaxud karton lazım ola bilər, qayçı, flomaster və sadə qələm və yapışqan lazım olacaq və bir dənə ip və yaxud sap da lazım ola bilər. Deməli, biz birinci nə edirik? Vərəqimizi iki yerə bölürük, qatalayırıq ortadan. Mən məsəl üçün çəhrayı rəng götürmüşəm, siz isə istədiyiniz rəng götürə bilərsiniz. Ortadan qatdalayırıq, açıb mərkəzi hissədən kəsirik. İndi isə hər kağızı kənara qoyuruq. Məsəl üçün, məndə biraz əyriliyi oldu, o problem deyil. Ortadan belə saxlayırıq, amma kənarını əzməyin, çalışın səliqəli olsun və kənar hissəsini mayli şəkildə belə kəsirik. Yəni, aval şəkildə kəsirik iki tərəfini də. Gördüyünüz kimi, bizdə belə bir formalı kağız alındı. Bunu kənara qoyuruq. İkinci kağızımızı biraz gödək eləməliyik birincisindən. Ona görə baş hissəsindən biraz kəsib atmalıyıq. Qatdalayıram müəyyən bir hissəsini. Gördüyünüz kimi, eyni bundan daha az olmalıdır. Və ona görə bu hissəsini kəsirəm. Və kənara qoyuram. İndi isə həminki hərəkəti burada da təkrar edirəm. Yarı bölürəm və kənar hissələrini aval şəkildə kəsirəm. Və beləliklə, bizdə iki belə fiqur alındı. İndi bu fiqurları səliqə ilə qarman formasında qatdalayıram. Baxa bilərsiniz. 2, gördüyünüz kimi 1, 2, belə hərəkətlərlə sağa və sola qatdalayaraq işimizin bir hissəsini tamamladıq. Gördüyünüz kimi tamamladıq. Keçirik ikinci hissəyə. İkinci hissənin en yox uzun olan tərəfini qatdalayırıq. Artıq kəpənəyimizin üst və alt hissəsi hazırdır. İndi isə biz keçirik əsas hissəyə. Bizə kəpənəyin üst və alt hissəsini bir-birinə birləşdirmək lazımdır. Mən də əlimlə tutaraq birləşdirirəm və
Sizə göstərirəm onu. Gördüyünüz kimi uşaqlar, əvvəlcə sadə şəkildə mən onu birləşdirirəm. Bunun üçün də mən bir ipdən istifadə edəcəyəm. Mərkəzindən belə birləşdirirəm və yaxşı-yaxşı bunları bir-birinə bağlayıram. Bağlayanda elə eləyin ki, bunun üçün sizə kimsə kömək edə bilər. Bağladığınız hissə düyünü üst tərəfə düşsün, yuxarı tərəfə. Gördüyünüz kimi, artıq kəpənəyimi hazırladım. İndi isə kəpənəyi aralayıram və bəzi hissələrini bir-birinə yapışqanla birləşdirirəm. Alt hissəsini əsas birləşdirmək lazımdır ki, kəpənəyimiz daha gözəl kanatlarını açsın. Bunu birləşdirəndən sonra uşaqlar, bir də bu orta hissəni yapışqan vasitəsi ilə bir-birinə birləşdirdik. Və sonda sol tərəfi də birləşdirərək işimizi tam sona çatdırırıq. Yapışqanı çəkərkən, indi mənim vaxtım çox qısadır, biraz əlinizlə tutun, sonda gözəl nəticə əldə edəsiniz. Beləliklə, bugünlər biz sizlə uşaqlar belə gözəl bir kəpənək yaratdıq. Bu kəpənəyi istədiyiniz yerdən dekor vasitəsi kimi də istifadə edə bilərsiniz və yaxud bayram üçün bağlamanı bəzəmək üçün, hədiyəni bəzəmək üçün də belə bir dekor istifadə edə bilərsiniz. Sağ olun uşaqlar, gələn dərsimizə qədər.